Bəzən görürsən ki, günlərin, ayların, illərin, əsrlərin fövqünə yüksələ biləcək hadisələr olur. Məhz bugünkü hadisə, Qədirxum hadisəsi əslində bütün zamanlara, dövrlərə, əsrlərə işıq sala biləcək və salmış bir tarixi hadisə və tarixi bir gündür. Əslində bugün təkcə bir şəxsiyyətin, yəni Əmirül Möminin Əli ibn Əbi Talib ağamızın məqamının, imamətinin, vilayətinin elan olunduğu günlə bitmir. Yəni bununla məhdudlaşmır. Biz bunu əgər belə düşünmüş olsaq, bu hadisəni biz çərçivələndirmiş olarıq, onu məhdud bir dairəyə yerləşdirmiş olarıq. Əslində bugün ilahi rəhbərliyin, haqq yolunun və gələcək nəsillərin hidayət yolunun əslində cığırının açıldığı, izinin qoyulduğu, istiqamət verildiyi bir gündür. Ona görə biz buna təkcə belə deyək də bir tarixi hadisə kimi bir coğrafi ərazidə baş verib bitib deyə Məkkə Mədinə arasında Qədirxum çölündə elə qalıb deyə yox. Amma bizim hər birimizin boynuna bir yük vəzifə düşür ki, biz həm tanıyaq, həm də tanıtdıraq. Amma çox əfsuslar olsun ki, Qədirxum hadisəsinin əhəmiyyət və mahiyyəti cəmiyyətimiz arasında yetəri qədər tanınmayıb, bəlkə yetəri qədər də təbliğ olunmayıb deyərdim. Çünki biz bunun əhəmiyyət və mahiyyətini dərindən dərk etmiş olsaydıq, biz imamət və vilayətdə sabit qədəmlərdən qalardıq və sabit qədəm olardıq. Amma gəlin indi biz düşsək, küçədə bir sosial sorğu keçirsək, hələ sosial sorğu qalsın bir yana. İllərlə ibadət edənlər arasında əgər bir sorğu keçirsək, nə qədər, nə kimi Qədirxumu izah etmə potensialına malikdir?